Seferberliği olsa dövüşe gidersiniz. Her zaman gidebiliriz dövüşe. Bir gənc olarak ne diyebilirsiniz bu son prosesler hakkında? Belə deyim də, 27 ildir onsuzlar bu döyüş gedir. Biz istəyirik ki, aprel döyüşləri kimi olmasın. Olursa, axıra qədər gedək. Amma çalışaq ki, olsun da. Yəni, döyüş olsun, biz də biləkin indirik. Düşünürsünüz ki, Qarabağın geri qayıtması yalnız müharibə yoldur? Müharibə yoldur, başqa yol yoxdur axı. Sülhlə olası deyil. Sülhlə olası deyil. Yəni, bu döyüş heç vaxt ola bilməz. Siz sülhlə istəyirsiniz olsun. Çünki o qədər şəhid verim ki, generalımız təzə ölüb, necə sülh edir? Ermənilər onsuz həmişə nağlı hərəkət edirdi də. Onların həmişə, bütün əsirlər boyu bizim torpalarda onların gözü olur. Mən gedərəm, döyüş başlasa gedərəm döyüşə. Torpaqlarınızı sülh yolu ilə geri almağınız məsləhətdir, müharibə yolu ilə? Jelatiyyəlini sülh yolu ilə əmələ gələn şeydir, mümkün olan şeydir. Ancaq kan töymək. Əlbəttə. Baxın, bu son dönəmlərdə bu Qarabağda olan, Tovuzda olan hadisələr bağlı bir vətəndaş olaraq münasibətiniz? Bu ermənilərin həmişəki məkirli siyasətidir da. Ona başqa heç tat yemərəm. Bəs torpaqlarımızı müharibə yoluna ala biləcəyik, yoxsa sülh yolu ilə? Mənə belə gəlir ki, müharibə yolu ilə. Heç də ermənilər sülh yolu ilə onu bizə qaytarmazlar. Əlbəttə ki, hazırıq. Bu dəqiqə. Son hadisələrlə bağlı münasibətiniz bir vətəndaş olaraq? Son hadisələrlə bağlı vətəndaş olaraq indi bu insanlar hamısı qalxdı ayağa, onun fərqi var da qalxmağında. Düzdür, qalxmışıq ayağa. Amma axıra kimi getmək lazım idi da bunun da. Yəni bunu eləmişiksə axıra kimi eləyək. Gedən müharibəyə, yəni biz istəyirik ki, səfərbəli olsa hamımız öz vayna biletimizlə vaynkomatdan qabağında olaq, hamımızı bir-biri yazdıraq. Şəxsən mənim sabah, ya sabah ya bilsin, mən özüm vaynkomata özüm müraciət eləyəcəm. Mən Sumqayıt vaynkomatıya. Belə bir şeydir. Yəni problem deyil. Bizim üçün yəni biz istəyirik müharibə olsun. Səfərbəli. Sadəcə Ali Baş Komandanın əmrini gözləyirik də. Neçə illərdir danışılır Qarabağ sülh yolu ilə alınacaq və atəşkəs kəsilib. 30 ildir evcə. 30 ildir sülh yolu ilə alınmırsa bunun bir dənə yolu var da, o da qana qanla. Bəli. Baxsan bu proseslər haqqında nə deyə bilərsiniz? Proseslər haqqında beləncinə ki tez olsa, nə qədər tez olsa müharibə döyüş olsa yaxşıdır. Yəni döyüş yolu ilə alınsa yaxşıdır, çünki qisasımızı da alardıq. Bəlli olarsa döyüşə getməyə hazırsınız. Bəli, təbii ki. Bu son proseslər haqqında vətəndaş olaraq münasibətiniz? Son proseslər haqqında münasibətim axırı bağlı döyüş olmalıdır. Yəni, dirəni bu cür. Azərbaycanın dəstəyi var Türk tərəfdən. Rusiyada bir şey eləyən bizi mənzilə. Rusiya əvvəlki gücünü itirib. Yəni, müharibə olmalıdır. Bəs bu neçə illərdir sülh yolu ilə geri qayıdacaq? Bəs nə oldu? Döyüşlə alınan torpaq, desəvaq döyüşsüz qayıdanmaz. Sənin yolunda hamı canla başına hazırdır getməyə. İçmən qarışıq, içi gənclərimiz qarışıq. Bu dəqiqə, əmin olsun, bu dəqiqə gedir. Baxın, bu son proseslər haqqında nə deyə bilərsiniz? Nə deyə bilərəm? Müharibətdə. Yəni, torpaqlarımız sülh yolu ilə geri qayıdmaq? Yox, sülh yolu ilə 30 ildir qaytarılmayan, qanla alınan torpaq heç vaxt sülh yolu ilə qaytarılmaz. Bəlli olsa döyüşə getməyə hazırsınız? Əlbəttə ki, birinci növbədən. Bu son proseslər haqqında münasibətiniz nəzər vətəndaş olaraq? Münasibətimiz belədir ki, müharibə olmalıdır. Müharibə şəraiti olsa daha yaxşı. Çünki 20% torpaqlarımız demək olar ki, alınmamaq yolundadır. Müharibə, sülh yolu ilə alınmaq ümidimiz yoxdur. Ancaq müharibə, müharibə ilə də inşallah qələbədə bizim olacaq. Hər bir gəncə, yəni könüllü olaraq çağırıram ki, yəni qeydiyyatdan keçək, hər bir insan özü, yəni yaxınlaşdığın hər bir komissarlığa qeydiyyatdan keçək, vətən uğrunda ölümdəki şəhid də olmaq bizim üçün şərəfdir.